Qardaş, avtomobili qış mövsümünə hazır eləmisiniz? Bəli, tam hazırdır. Nələrə dəyişiklik etdiniz? Antifrizə dəyişiklik, pakçıqalar artıq hazırdır, evdə dəyişiləcək. Öz şəxsi avtomobilimdə. Demək olar ki, yağını artıq vaxtı dəyişilməlidir. Çox şeylər. Hazırdır, təkərlərimizi dəyişmişik. Taksi, taksinin də gəri hər bir şey işləy vəziyyətdə olsun ki, rahat əhaliyə xidmət eləyə bilək. Təkərlərdən başqa daha çox nəyə diqqət yetirmək lazımdır? Su, maşının suyudur, antifriz eləyirik ki, donmasın qışda. Mənim avtomobilim hazırdır, onsuz da hazırdır. Elə bir burada qış olmur. Məndə də kipsi sezonludur. Təkərlərim öz qaydasında, yağlama öz qaydasında, texnika öz qaydasında. Biz də bu günləri Mübariz Ustanın yanındayıq və Mübariz Usta bizə qış mövsümündə avtomobili qış fəslinə nə cür hazırlamağın qaydalarını izah eləyəcək. Usta, hər vaxtınız xeyir olsun. Ümumiyyətlə, avtomobildə qış aylarında nələrə diqqət yetirmək lazımdır? Sürücülər daha çox hansı detallar üzərində daha çox fikirləşməli və onları saz vəziyyətə gətirməlidir? Birinci növbədə əyləncə mayesini dəyişmək lazımdır. İkinci növbədə soyuducu maye dəyişilməlidir. Şinlərə qulluq olunmalıdır. Çünki baxılmalıdır ki, çünki yeyinti var ya yoxdur. Qəzaların səbəbi çox vaxt şinlərdən yəni olur. Mütəxəssislər xəbərdarlıq edir. Vaxtında avtomobillərə düzgün texniki baxış keçirlərsə, lazım olan əlavə tədbirlər görülərsə, qış fəslinin yaradacağı çətinliklərdən sürücü də, avtomobili də asanlıqla çıxar. Həmçinin pis hava şəraitində yol qəzalarının sayı da xeyli azalar. Xüsusən əyləş sisteminin və şinlərin saz vəziyyətə gətirilməsi tövsiyə edilir ki, bu da yolların buz bağladığı zaman olduqca vacibdir. Mühərrik yağlarının dəyişməyə, transmissiya yağlarıdır, ön və arxa ötürücülərin yağlarını dəyişməklərini məsləhət görərdik qış mövsümünə ki, çünki mövsümdə dörd çəkən deyilən bir şeylər var avtomobillərdə. Onlarda istifadə olunarsa, yəni bunlarda hər hansısa problem yaşanmamaqdan ötürü indi hal-hazırda payız mövsümündə onları yeniləmək məsləhət görərdim sürücülərimizə. Mütəxəssislər bildirir ki, avtomobillərdə yaranan problemlər çox zaman pis hava şəraiti səbəbindən baş verməsi ilə əlaqələndirilsə də, daha çox sürücülərin məsuliyyətsizliyi yüzündən baş verir. Məhz avtomobili qış vaxtına hazırlamamaq baş verə biləcək qəzaların ana mənbəyidir. Tehran Orcuoğlu, Firdos Mərdanov, Baku TV.